يا كاشف الأسرار ومنزل الأمطار عقولنا تحتمر في مسائنا. Bismillahirrahmanirrahim. Rusiyanın paytaxtı Moskva şəhərində beynəlxalq Quran müsabiqəsi keçirilir. Müsabiqəyə dünyanın 36 ölkəsindən hafiz Quranlar təşrif buyurmuşdu. 14-cü Moskva beynəlxalq Quran müsabiqəsi Rusiya Müftülər Şurasının sədri Ravil Qaynuddinin rəhbərliyi ilə keçirilir. Moskva şəhərinin meriyası, Rusiya Xarici İşlər Nazirliyi və Rusiya Mədəniyyət Nazirliyi də Quran müsabiqəsinə təşkilatı dəstək göstərir. Müsabiqədə İran İslam Respublikası, Böyük Britaniya, Hollandiya, Tunis, Əl-Cəzair, Bəhreyn, Bolqariya və s. dünyanın 36 ölkəsindən olan Quran ustadları iştirak edirlər. Bu il keçirilən müsabiqədə Quran hafizləri, yəni Quran-ı kərimi əzbərdən bilən qarilər yarışırdılar. Bismillahirrahmanirrahim. İnna Allah la yəzlimu mithqalə zərrəh. وَإِنْ تَكُ حَسَنَةٌ يُضَاعِفْهَا وَيُؤْتِ مِنْ لَدُنْهُ أَجْرًا عَظِيمًا. 14-cü Moskva Beynəlxalq Quran müsabiqəsi adından göründüyü kimi 14 ildir ki keçirilir. İlk dəfə Rusiya paytaxtında bu müsabiqə 2002-ci ildə keçirilmişdir. O zaman müsabiqə Moskvanın mərkəzi cümə məscidində keçirilmişdir. Artıq 2003-cü ildən bəri müsabiqə mərkəzi Rusiya bölgəsini öz ətrafına aldı. 2005-ci ildə isə bu müsabiqə Ümumrusiya miqyasına çıxdı. 2 il sonra 2007-ci ildə Moskva Quran müsabiqəsi beynəlxalq status aldı. Belə ki, müsabiqənin hakimləri kollegiyasından İran, Səudiyyə Ərəbistan, Türkiyə və s. müsəlman ölkələrindən dünya şöhrətli Quran qariləri iştirak edirdi. 14-cü Moskva beynəlxalq Quran müsabiqəsi bilavasitə Rusiya Müftülər Şurasının nəzarəti ilə keçirilir. Сегодня в Москве большой праздник, праздник священного Корана. Вот уже в 14-й раз Москва созывает знатоков священного Корана для проведения международного конкурса чтецов Корана. Мы, российские мусульмане, с гордостью осознаем того, что идеи, призывы, заповеди, заложенные в священном Коране, и те призывы нашего святого пророка Мухаммада, саллиллаху алейхи вассалям, они сегодня распространяются, и наш конкурс является свидетельством тому, что конкурс с каждым годом собирает больше участников и гостей, любителей священного писания и тех, кто старается через священный Коран распространять добро, мир, согласие. Мы считаем, что мероприятие, которое у нас прошло сегодня, Московский международный конкурс чтецов и знатоков священного Корана, это важное событие для мусульман России и для нашей страны в России в целом. Потому что сегодня мусульмане являются активной частью общества России, и, безусловно, мы каждый вносим свою лепту, свой вклад для сохранения мира, согласия и стабильности. И то, что сегодня приехал к нам представитель из 36 стран мира, это говорит о том, что Россия дружно вместе с исламским миром отстаивает право на мир, на согласие. И, альхамдулилля, мы очень рады. И сегодня большое количество людей, это более 2500, смогли посетить зал, где послушать конкурс часов Корана. А также, еще самое главное, хочу отметить, что многие смотрели в режиме онлайн через интернет-сайт. Хаял Муэззин, Сахар Бейнахак, телевизия, Москва.